Selam, her vaktiniz hayır olsun müellimler. Bizim bugünkü mevzumuz anatomiyadan olacak ne kan damar sistemi. Bunun hakkında danışacağız bugünlere. Demeli. Lanem bir tane kabul ediyor. Aha. Demek. Kan damar sistemi diyende biz burada kan damar sistemine ne ait? Kan, limfa, toxuma mayesi, bunlar yani ümumiyyətlə orqanizmin daxili maye mühitinə nə daxildir? Qan, limfa, toxuma mayesi aiddir. Biz də bu günləri bax bu qan damar sistemi haqqında danışacağıq inşallah. Başlayırıq. Nədən? Başlayırıq qan haqqında danışmağa. Deməli, birinci başlayaq, qanın hansı funksiyaları var? Bunun haqqında danışaq. Qanın funksiyalarından birincisi qidalandırıcı funksiyadır. Funksiya nədir? Qidalandırıcı funksiya deyəndə müəllimlər biz ümumiyyətlə qida maddələrini qan vasitəsilə hüceyrələrə çatdırılma deməkdir. Yəni qan tərkibində qida maddələri ilə birgə neyir? Hüceyrələrə çatdırılmış olur. İkincisi qanın funksiyasına aiddir ifrazat funksiyası. İfrazat funksiyası dediğimiz zaman, yani organizmde yaranan lazımsız ifrazat mahsullarını ifrazat organlarına çatdırmaqdan ibarətdir. Üçüncüsü tənəffüs funksiyasıdır ki, bu tənəffüs funksiyası nəticəsində qanda olan hemoqlobin zülalı oksigeni götürür, özünə birləşdirir, ağciyərlərdə təmizlənmiş təbii ki hava oksigen keçir qana, o oksigeni hemoqlobin özünə birləşdirir və daşıyır hara, toxumalara. Toxumalarda əmələ gələn karbon qazı isə neyir? Ağciyərlərə tərəf daşınmış olur ki, bu tənəffüs funksiyasıdır. Dördüncü olur müdafiə funksiyası. Müdafiə funksiyasını iki cür düşünmək olar. Bir, laxtalanma şəklində düşünmüyorlar, qanın laxtalanması şəklində düşünmüyorlar ki, orqanizmin artıq qan itirməsinin qarşısını almış olur. Bir də fagositoz tərəfindən düşünmək olar ki, orqanizmə düşmüş yad cisimləri zərərsizləşdirmiş olur. Bu şəkildə düşünmək olar. Beşinci funksiyası isə tənzimləyici funksiyadır. Tənzimləyici funksiyanın özünü de iki cür düşünmək olar. Bir, humoral tənzimdə rol oynamış olar. Çünki hormonlar qan vasitəsilə daşınaraq düzdür. Ona görə humoral tənzim şəklində düşünmək olar. Bir de istilik tənzimi şəklində düşünmək olar. Bunları da yadımızdan çıxarmırıq. Bax, bunlar qanın funksiyalardır. Yəni qan damar sisteminin orqanizmdə yerinə yetirdiyi funksiyalardır. Ümumiyyətlə, qan müəllimlər hansı toxumadan təşkil olunmuşdur? Qan təşkil olunub birləşdirici toxumadan. Birleştir. Qan birləşdirici toxumadan təşkil olunmuşdur. Və bütün məməllərdə olduğu kimi, məməli heyvanların hamısında olduğu kimi, qan damarı kimi səsə atır, müəllimlər. Bütün məməli heyvanlarda olduğu kimi, insanın da qan damar sistemi qapalı qan damar sistemidir. Yəni, qanın axması damarlar vasitəsilə olur. Yəni, ürək və damarlar vasitəsilə qan hərəkət etmiş olur. İnsanın bedenindeki qan onun çəkisinin 7-8 faizini təşkil edir.
7-8 faizini təşkil eləmiş olur. Qan orqanizmdə, bədəndəki bədən kütləsinin, bədən çəkisinin 7-8 faizini təşkil edir. Bunun da 1/4 hissəsi depo halında olur. Depo halında olur. Harda depolanır? Dərədəki damarlarda, qaraciyərdəki damarlarda, dalaqdakı damarlarda depolanmış olur. Ama 4/3 hissəsi isə dövridir. 4/3 hissəsi isə damarlarda dövr etmiş olur. Yani bunu yadda saxlamaq lazımdır. Yadımızda qalsın. Depo şəklində qan bu dəridir, qaraciyərdir, dalaqdır. Bunların hüceyrələrində depolanmır ha. Bunların damarlarında depolanır. Bunu yadımızdan çıxarmayaq. Ümumiyyətlə, qanın tərkibinə gəldiyimiz zaman, qanın tərkibi hansı hissələrdən ibarətdir? Gəlin baxaq. Qanın tərkibi ibarətdir plazmadan və ibarətdir formalı elementlərdən. Plazmadan ve formalı elementlerden ibarettir. Qan plazması qanın 55-60 faizini təşkil eləmiş olur. Ümumini 100 faiz götürüp 100'den 60 faizi çıxdığımız zaman 40 faiz formal elementə, 55'i çıxdığımız zaman ise 45 faiz formalı elementlere kalmış olur. Qan plazmasının özünün de tərkibində 90 faiz su olur, 10 faiz ise üzvi ve gayri üzvi maddeler olur. Gayri üzvi maddeler olmuş olur, 10 faiz. Ona göre qan plazmasının tərkibindeki suyla üzvi ve gayri üzvi maddelerin miqdarının nisbəti 9'un 1'e şəklində hesablanabilir. Formalı elementlerimiz hansılardır? Qırmızı qan hüceyrələrimiz olan eritrositlər, leukositlər və trombositlərdir. Və yadımızda qalsın ki, eritrositlər və leukositlər hüceyrəvi quruluşludur. Trombositlər isə qeyri hüceyrəvi quruluşa malikdir. Qeyri hüceyrəvi quruluşa malik olmuş olur. Bax, bunları yadımızdan çıxarmırıq. Bu şekilde qeyd elədik. İndi bəzən testler verirler, bu şekilde testler gösterirler, verirler ki, tutaq ki, sentrifugiyaya qoyublar, bax belə sınaq şüşəsin və bunun içərisində deyək ki, fırladıblar üst hissədə, bax bu hissədə sarı ilə işarələdiyim hissə deyək ki, olub adını siz deyin. Bu hissə olub plazma. Bax üstünə də yazıram. Bu hissəmiz olub plazma. Plazmanın alt tərəfində, plazmamızın alt tərəfində yerləşəcək. Bunu yaşıl rənglə çəkək. Bax bu hissədən. Yaşıl rənglə çəkək bu hissədən. Olsun bu bizim trombositlerimiz. Trombositlerin alt tarafında yerleşecek bunu göğreğinden çekeyim. Burada yerleşecek mermiler. Leukositler
Bəzən belə suallar verirlər də. Ən aşağıda isə yerləşəcək eritrositlər. Bu şəkildə çəkdik və yazdıq bura eritrositlər. Aha. Eritrositlər. Bu şəkildə misal göstərə bilərik bunları. Bu şəkildə qeyd edə bilərik ki, yəni testlərdə falan nə vaxtsa qarşınıza çıxsa, bu ardıcıllıqla götürə bilərsiniz. Sonra indi müəllimlər. Rahim müəllim, Bəli. bəs bunların çökməsi nəyə görə belə, yəni o ağırlığına görə yoxsa necə? Sıxlıqlardan görə də müəllimə, sıxlığı çox olan altta olur. Sıxlığı çox olan aşağı tərəfdə, alt tərəfdə yerləşir. Yəni sıxlığı nə qədər çoxdursa, onlar aşağıda yerləşmiş olur. Yəni bu da bu necə deyim? Köhnə kitablarda verilir bu. Mən də oradan sadəcə şeylədim. Dərs başlamamışdan qabaq baxmışdım. Çünki yəni bunu həmişə mən bəzən elə olur ki, unuduram. Ona görə göz gəzdirmişdim. Bu şəkildə idi köhnə kitablarda da mən bu şəkildə Anladım. verdim. Bəli. Kimisə nəsə sözü var idi? Aha. Bu belə. Bunları dedik, bu şəkildə də yadda saxlayırsınız. Sonra müəllimlər. Bunlar haqqında danışdığımıza görə İndi gələn yavaş yavaş nəyin haqqında danışağın? Eritrositlər haqqında danışağın. Eritrositlər. Deməli, eritrositlər bu nədir? Yaranan zaman nüvəli yaranan zaman nüvəli qan dövranına keçdikdə nüvəsiz olur. Nüvəsiz olur. Sonra deyək ki, embriyonal dövrdə embriyonal dövrdə qaraciyər və dalaqda post embriyonal dövrdə isə embriyonal dövrdə sümük iliyində əmələ, kırmızı sümük iliyində əmələ gəlir. Kırmızı sümük iliyində əmələ gəlmiş olur. Eritrositlər dedi ki, eukaryot hücrəsidir. Çünki ontogenezinin müəyyən bir dövründə, yəni həyat sürdürəcək bir hüceyrədə, yəni təbii ki, öz yarandığı dövrdən ömrünün sonuna qədər olan bir vaxt ərzində bu eritrositlərdə nüvə olursa, deməli ki, bu eukaryot hüceyrədir. Sadəcə öz funksiyasını yerinə yetirmək üçün nüvəsini itirir, xromosomlarını itirir, orqanoidlərini itirir. Tərkibində daha çox hemoqlobin daşıya bilsin deyə bunu eləmiş olur və hüceyrəsinin bu membranı yoxdur üzərində, plazmatik membran. Bunun orta hissəsi də basıq şəklində olmuş olur ki, bu da onun səthinin sahəsini artırmış olur. Eritrositlərin miqdarı 1 millimetr kub qanda 4-5 milyon olur.
4-5 milyon olur. Miktarı 1 milimetre kub kanda. Kırmızı renklidir. Bunu da geç. Kırmızı rengi buna veren hemoglobinin tercibinde olan demir kimyevi elementidir ki bu kana kırmızı rengi verir. Yani bu. Sonra yaşama müddeti yaşama müddeti 120 gündür. Yani 4 aydır. Yani insanın organizminde olan bütün eritrositler 4 ay erzinde yenilenir. Bir ilde 3 defa yani yenilenme olur. Takdir amin. Neti yaşın var? 28. Senin indiye ne kadar eritrositlerin neti defa yenilenir? 28 bir ilde 3 defa yenilenirse 28'i 3'e vuracağım. 84 defa yenilenme baş vermiştir. Yani bu şekilde yenilenme baş verir. Sonra parçalanması hardayıdır. Parçalanması karaciğer ve dalaktayıdır. Karaciğer dalakta baş verir. Parçalanması. Şimdi kanın tercibinde eritrositlerin miktarı azalarsın. Kanın tercibinde hemoglobinin miktarı azalarsa bu zaman emele gelen hastalık olur anemiya hastalığı. Anemiya hastalığı olmuş olur. Anemiyaya sebep olan bazı faktörler var. Bunlar hansılardır? Birinci, anemiyaya sebep olan faktörlere bazı hastalıklar mesela buna ne gösterebiliriz? Malyariya hastalığını gösterebiliriz ki malyariya hastalığı zamanı malaria plazmodiumu ne inirdi? Dahil olurdu eritrositlere ve eritrositlerde şizogoniye geçirerek onun parçalanmasına sebep olur. Çünkü bu da kanda eritrositin miktarının aşağı düşmesine sebep olurdu. İkinci, kanda demirin çatışmaması. Kanda demir buzlarının çatışmaması. Bak bu da olabilir. Üçüncü diyelim ki uzun müddet aç kalmak. Uzun müddet açlık geçirmek. Dördüncü insanın çoklu kan itirmesi. Çoklu kan itirme prosesi. Beşinci radyoaktif şualanma ya maruz kalmak. Bak tez tez deyirlər rentgenlər daxil olmuyor, nə bilim KT-yə daxil olmuyor falan filan yani bunların özü de ziyanlı yani kan azlığına da sebep olabilir. Kan yayıcı organların fonksiyonunu pozabilir. Yani bunlar. Sonra bak bu anemiye sebep olan faktörler hesap edilmiş olur. Bunları yadımızdan çıkarmayalım. Kan azlığından danışmışıqsa, elə eritrositlerden danışırıqsa, eritrositlerin funksiyası nedir? Teneffüs organlarından gelen oksijeni alsın, bedenin bütün hücrelerine taşısın yani. Bunlar ibarətdir de, düzdür mü? Oksijenin ekser hissesi eritrositlerle taşınır, karbon gazının ekser hissesi ise kanın plazmasıyla taşınır. Az bir hissesi eritrositlerle taşınabilir yani hemoglobine birleşip az bir hissesi taşınmış olur. Şimdi
Bundan danışmışıqsa, nədən danışmalıyıq həmçinin? Qan köçürmədən danışaq da, düzdür mü? Qan köçürmə, yəni qan qruplarından danışaq. İnsan orqanizmində qan qruplarını idarə edən 3 dənə gen var idi. A, B, 0 geni, yəni polimeriyaya aid edilmiş olurdu. Bu insanın qan qrupları aid edilirdi polimeriyaya. İndi bu qan köçürmə zamanı ümumiyyətlə qan qrup Allah, özür istəyirəm. Ümumiyyətlə qan qruplarını kim kəşf edib? Deməli, birinci, ikinci, üçüncü qan qrupunu. Kəşfi aiddir Landsteiner'e. Birinci, ikinci, üçüncü qan qrupu aiddir Landsteiner'e. Həmçinin də deyək ki, bu rezus faktor. Bunun özü belə Landsteiner'e aid edilmiş olur. Bircə dənə dördüncü qan qrupunu isə aiddir. Bunlar neydi? Yan-Yanski. Yan-Yanski'ye ait edilmiş olurdu dördüncü qan grubu. İnsanda dört tane fenotip var qan grubuna göre. Qan grubuna göre insanda dört fenotip var. onu göremiyorum. Fenotipimiz oldu ne kadar dedik? Dört tane. Demeli. Fenotip 0, A, B ve AB. 4 tane fenotipimiz olmuş oldu. Geldik. Genotip. Genotipimiz oldu 6 tane. Birinci grup yalnız 0, 0 homozigot vaziyette. İkinci grup AA veyahut da A0 vaziyette. Üçüncü grup B, hem de B0 vaziyette. Bunlar homozigot, heterozigot vaziyette de olabilir. Dördüncü grup AB yalnız heterozigot vaziyette olabilir. Şimdi buradan danışmıştık da, yani olsa genetikada demiştik. Eritrositlerde ne olurdu müellimler? Eritrositlerde antijen olurdu. Antijen veyahut da aglutinajen deyirlər buna. Her ikisini aklı cenden kurtarır. Burada hansı antijenler var? Birinci qan grubun eritrositlerinin səthində heç bir antijen yoxdur. İkinci qan grubu demişdik, A qan grubu olduğuna göre bunun eritrositinin səthində A antijeni olmuş olacaq. Üçüncü qan qrupu B qan qrupuydu. Bunun səthində B antijeni olmuş olacaq. Dördüncü qan qrupu AB qan qrupu olduğuna görə A ve B antijeni olmuş olur bunun səthində. Ama qan plazmasında olur antitel. Veyahut da buna aglutinin de deyirler. Qan plazmasında birinci qan grubunda heç bir antigen olmadığına göre plazmada her iki antitele rast gelmek olur. Yani burada hem anti A'ya rast gelmek olur, hem de anti B'ye rast gelmek olur antitel kimi. İkinci qan grubunda A antigeni var da burada A antiteli olabilmez. Çünkü eyni adlı antijenle antitel bir yere düştüğü zaman ne eləyəcək burada? Eritrositlerin çökməsinə, bir-birinə yapışaraq çökməsinə səbəb olacaq ki, bu da belə deyək də qanın
laxtalanmasına, pırtılaşmasına səbəb olacaq ki, bu da insanın ölümüyle nəticələnə bilər. A antigeni olan yerdə nə olacaq? Anti B antiteli olacaq. Üçüncü qan qrupunda B antigeni varsa, deməli burada nə olmalıdır? Anti A antiteli olmalıdır. Dördüncü qan qrupunda isə antitel yoxdur. Ona görə də dördüncü qan qrupunun plazmasını bütün qan qruplarına köçürmək olar. Amma eritrositlərini hamısına köçürmək olmaz. İndi gəlin bunlara baxaq. Eritrosit köçürməsi normal qan köçürməsidir. Yəni 8-ci sinif kitabımızda verilən normal qan köçürməsidir. Yazırıq birinci qrup, ikinci qrup, üçüncü qrup və dördüncü qrup. Demək, birinci qrup verir və alır. Birinci qrup verəndə kimə verir eritrositlərini? Hamıya verə bilir. Niyə görə? Çünki səthində heç bir antigen yoxdur. Ona görə hamıya verə bilir. Amma alanda bir dənə özündən alır. Çünki digər qan qruplarının 2-nin, 3-ün, 4-ün eritrositlərinin səthində antigenlər var. Ona görə onlardan ala bilməz. İkinci qrup verəndə ya 2-yə verəcək, ya da 4-ə verəcək. Alanda kimdən alacaq? Birdən qan alacaq, 2-dən qan almış olacaq. Üçüncü qan qrupu verəndə 3-ə verəcək, 4-ə verəcək. Alanda isə 1-dən və 3-dən almış olacaq. Dördüncü qan qrupu verəndə özünə verəcək. Alanda isə hamıdan almış olacaq. Dördüncü qan qrupu da mən həmişə zarafata bu şəkildə deyirəm ki, dördüncü qan qrupu eritrositləri simizdir, plazması ürəyə açıqdır. Bu şəkildə qeyd edirik. İndi bu normal eritrosit köçürməsi, qan köçürməsidir. İndi gəlirik nəyə? Plazma köçürməsinə gəlirik ki, plazma köçürməsi bunun tamamilə əksidir. Yəni plazma köçürməsindən danışdığımız zaman verirlə alırın yerini dəyişəcəm mən. Birinci qan qrupu alar hamısından plazmasını. Amma verəndə yalnız birə verər. İkinci qan qrupu plazmanı alar 2-dən 4-dən verər 1-ə 2-yə. Yəni eritrosit köçürməsini, yəni qan köçürməsinin tamamilə əksidir plazma köçürməsi. Üçüncü qan qrupu 3-ə 4-ə 3-dən 4-dən alar 1-ə 3-ə verər. Dördüncü qan qrupu ancaq özündən alar plazmanı, hamıya öz plazmasını vermiş olar. Çünki onun plazmasında nə yoxdur? Heç bir antitel yoxdur. Heç bir antitel yoxdur. İndi bunu qeyd elədik. Bu hissəni dedik. İndi nəyə gəlirik? Baxın, gəlirik indi rezus faktor haqqında danışmağa. Rezus faktor iki cür ola bilir də. RH müsbət şəklində ola bilir. Bir də RH mənfi şəklində ola bilir. RH müsbət dominant genlərindən ötürülürdü nəsildən nəslə. RH mənfi isə, mənfi qan qrupu isə resesiv genlərindən nəsildən nəslə ötürülürdü. Ona görə rezus faktor müsbət əgər dominant idisə, bunu ya böyük R-nən ya da böyük R kiçik R-nən işarə edəcəyik. Resesivi isə resesiv olduğuna görə, gizli qaldığına görə kiçik R kiçik R-nən işarə edəcəyik. Yadımızda qalsın ki, müsbət qan qrupunun eritrositində antigen D olur.
Ama menfi kan grubunun plazmasında antitel D olmuş olur. Normalde menfi kan grubunun plazmasında bu antitel D olmaz. Ama bizim hemşe suallarımızda ele götürürler ki yani uje bu antitel D orada vardı. Normalde yadımızda kalsın ki menfi kan grubu müsbet kan grubuna hemşe kan verebilir. Hemşe kan verebilir. Ama müsbet kan grubu menfi kan grubuna bir defa kan verebilir. Kan verebilir diyende kan kötürülebilir de yani. Müsbette menfiye kan birce defa kötürülebilir. Çünkü müsbette menfiye kan birce defa kötürende artık o kanın hemen insanın kan plazmasında o müsbet kan grubuna karşı antitel yaranır. İkinci defa kötüren zaman insanın ölümüyle neticelenir. Ondan sonra direkt kefeni giyindirip aparıp bastırırlar. Bu şekilde. Bu bizim olduğu kan kötürmemiz. Bura kadar neyse bir sualınız varsa benimle soruşabilirsiniz. Yoksa devam edelim. Bir de insanların arasında en çok yayılan kan grubu birinci kan grubudur. En az yayılan kan grubu da dördüncü kan grubudur. Bunu da yanımızda saklayalım. Geldik. İkinci kanın formalı elementi leukositler. Leukositler demeli, mermiler. Renksiz nüveli sonra yalancı ayaklara malik aktif hareket eden kan damarlarından kenara çıkabilen formalı elementtir. Formalı elementtir. Leukositler 1 milimetre kub ganda 4 tire 10 mindir. Miktarı 4 tire 10 mindir. Yaranır. Harda yaranacağı. Kırmızı sümük iliğinde bir de dene bu limfositler dalakta limfa düğünlerinde badamcıklarda
Timus vezisinde yaranır. Yani bu hisselerde yaranmış olur. Ömürleri mermiler. Bunlarda ömürleri farklı farklı değişebilir. Bir neçe saatten bir neçe güne kadar olan da var. Bir neçe ile kadar olan da var yani. Bu şekilde diyebiliriz. Yani bu şekilde diyebiliriz. Bunların diyelim ki konkret mahvolma yeri yoktur. Esasen dalakta mahvolurlar, parçalanırlar esasen dalakta. Ama kan damarlarından kenara çıktığına göre bedenimizin istenilen yerinde iltihabi proseslerin yetmesinde rol oynuyorlar ve buna göre de biz deyirik ki leykositler nedir? Bedenin istenilen yerinde parçalanabilirler. Sonra esas funksiyası nedir? Fagositozdur. Yani organizma düşmüş yat cisimleri neynemer? Zararsızlaştırmaktır. Kana düşmüş yat cisimleri zararsızlaştırmaktan ibarettir. Yalancı ayakları var idi. Fagositozu yalancı ayakları vasıtasıyla hayata geçirirdi. Ve buna göre de biz diyoruz ki yani nece diyeyim organizmin immunitetinin esasını bak bu leykositler teşkil etmiş olur. Leykositler teşkil etmiş olur. Şimdi leykositlerden danışmışken, fagositozdan danışmışken biz immunitetten danışaq. Ondan sonra ele geçecek trombositler hakkında danışmak. Demeli, gelirik neye? İmmunitet hakkında danışmalı. İmmunitet hakkında danışmalı. Demeli, müəllimler, immunitet insanda immun sistemi organlarına neler aittir? Badamcıklar aittir, kırmızı sümük iliği aittir, dalak aittir, timus vezisi aittir, limfa düğümleri aittir, soğulcana benzer çıkıntı aittir ki, yani bunlar immün sistemi organlarına ait edilmiş olur. Şimdi bu immunitet prosesini organizmde tehce leykositler veya hatta onların belə deyək de, müxtəlif formaları yerine getirmir ki, organizmdə qanın özündə plazmasında müxtəlif zürallar olur ki, bu zürallar özləri de immunitet prosesinde immunitetlər rol oynayırlar. Məsəl üçün antitellər, məsəl üçün interferonlar, məsəl üçün immunoglobulinlər, yəni bunlar hamısı immun sistemində rol oynamış olurlar. İndi immunitetdən danışmışıqsa, biz nədən danışaq? İmmunitetin növlərindən danışaq. İmmunitetin bizdə neçə dənə növü var? İki dənə növü var. Bir var təbii immunitet. Bir də var süni immunitet. Təbii immunitetin özünün də iki dənə forması var. Bir olur anadan gəlmə immunitet. Bir de olur sonradan kazanılmış immunitet. Sonradan kazanılmış. Süni immunitet ise bura aittir. Peyvendiler ve müalicə zərdabı veya da müalicə serumu. Müalicə zərdabı və yaxud da müalicə serumu. Müalicə zərdabı və yaxud da müalicə serumu deyəndə, qan serumu, qan zərdabı deyəndə, ümumiyyətlə nə başa düşülməlidir? Biz dedik ki, qan plazmasının tərkibi üzü və geri üzü maddələrdən ibarətdir. Həmçinin qan plazması özü
fibrinojenden ve qan zərdabından təşkil olunmuşdur. Qan plazmasının tərkibindən fibrinojen zülalını çıxartdığımız zaman yerdə qalan hissəsi qan zərdabı adlanmış olur və yaxud da qan serumu, müalicə serumu adlanmış olur. Yəni müalicə serumu ona görə deyir ki, xəstəliyi keçirib ayrılan falan, indi onu birazdan qeyd edəcəyik. Burada. İndi anadan gəlmə immunitet zamanı insan nə edir? İnsan bəzi xəstəliklər var ki, onlara heç vaxt tutulmur. Bunlara nə aiddir? İnək və it taunu. Bax, bu inək taunudur, it taunudur. Bunlara heç vaxt tutulmaz. Bir də donuz vəbası. Bu xəstəliklərə insan anadan gəlmə olaraq bunlara qarşı orqanizmdə antitellər var. Və bu xəstəliklərə heç vaxt tutulmaz. Amma bəzi xəstəliklər var ki, məsəl üçün, deyək ki, bunlara nə göstərək? Deməli, bunlara göstəririk göy öskürək. Bunlara göstəririk su çiçəyi, bəli. Su çiçəyi. Bir de o birisinin adı neydi? Qızılca. Qızılca. Bax, bu xəstəlikləri insan bircə dəfə keçirdir. Bircə dəfə tutandan sonra bir daha həmin xəstəliklərə tutulmur ki, bax, bu həyatda sonradan qazanılmış immunitetə aid edilmiş olur. Sonra peyvənd nədir, müəllimlər? Gəlin baxaq görək peyvəndlər nədir? Peyvənd dediyimiz zaman xəstəliyin belə deyək də zəiflədilmiş və yaxud da ölmüş törəcilərindən orqanizmə girdirlər və bunun nəticəsində də insan xəstəliyi zəif keçirdi və ona qarşı müqavimət yaranır və bu müqavimət uzun müddət davam eləmiş olur. Ona görə də biz peyvəndlər vasitəsilə əmələ gəlmiş immuniteti aktiv immunitet adlandırmış oluruq. Peyvəndə vasitəsilə beləlikdə hansı xəstəliklərə qarşı peyvəndlərdən istifadə eləmək olar? Məsəl üçün deyək ki, difteriya xəstəliyinə qarşı peyvənddən istifadə eləmək olar. Qarın yatalağına qarşı, qarın yatalağı. Bax, bu xəstəliklərə qarşı peyvəndlərdən istifadə etmək olar. Bir də var müalicə serumu. Bir də var müalicə serumu. Bəs müalicə serumu deyəndə nə başa düşürük? Müalicə zərdabı deyəndə nə başa düşürük? Deməli, sağlam insana müəllimlər, necə deyim, zəiflədilmiş mikrobu, bakteriyanı vururlarsa bu peyvənddir. Amma xəstəliyi keçirib sağalmış insandan. Tutaq ki, mən xəstəliyi keçirib sağalmışam, mənim qardaşım xəstədir. Mənim qan plazmamdan götürürlər, qan zərdabımı vururlar qardaşıma və bunun nəticəsində qardaşım xəstə idi də, başlayır sağalmağa. Bu şəkildə müalicə zərdabından istifadə edilmiş olur və bundan xəstəliyə tutulandan sonra istifadə etmiş olurlar və müalicə serumu pasiv immunitetdir. Çox qısa bir müddət ərzində orqanizmi qorunmuş olacaq. Həmçinin pasiv immunitetə bir də məlumdur. Yadımızda qalsın ki, ana uşağa süd verir. Ha? Ananın uşağa verdiyi süd belə pasiv immunitetə aiddir yəni. Pasiv immunitetə aid edilmiş olur. Çünki ana südünün tərkibində də nələr olur? İmmunoqlobulinlər olur ki, bunları uşağa ötürmüş olacaq. Bunlardan danışdıq. İndi gəlirik nəyə? İndi gəlirik trombositlər haqqında danışmağa.
trombositler. Bunlar qan lövhəcikləridir. Dediyimiz kimi hüceyrəvi quruluşa malik deyil. Qırmızı sümük iliyində yaranır. Deməli, qırmızı sümük iliyində mega hüceyrələr var. Ölçüncə çox böyük hüceyrələr var. Bu ölçüde büyük hücrelerde yaranan trombositlerin ölçüleri zaten iri olur yaranan zaman. Ama kapilyarın mesamelerinden kapilyara geçen zaman bütün şekilde geçebilirler. Dağılırlar yani bunlar. Ve öyle bir hücre hisseleri kan plazmasına geçmiş olur. Ona göre de kan lövhecikleri demiş oluruq trombositlere. Hüceyrəvi quruluşa malik değil, renksizdir, nüvəsizdir. Yani bu şekilde qeyd edirik. Yaranır harda, əmələ gelir harda? Qırmızı sümük iliyində. Parçalanır qaraciyərdə ve dalaqda. Qaraciyər ve dalaqda parçalanmış olur. Bu kimi qeyd elədiyi parçalanma yerini de. Sonra deyək ki, aha, 1 mm kub qanda 150 litre 400 min olur. 151 milimetre kub qanda 150-400 min olur. 7-10 gün yaşayır. 7-10 gün yaşamış olur trombositler. Sonra burada ne diyeceğim? Aha, funksiyası. Laktalanmadır. Funksiyası laktalanmadır. Qan 3-8 dəqiqəyə laktalanır. Bunu yadda saxlayırsınız. Laktalanma qabiliyyəti təkcə qana aid deyil. Limfanın özünün de laktalanma qabiliyyəti var. Çünkü limfanın tərkibində de trombositlərə rast gəlinir. Ama limfanın laktalanma qabiliyyəti qanın laktalanma qabiliyyətindən çok zəifdir. Yəni zəif olmuş olur. Bu şekilde qeyd edilir. Ama qanın normal halda damarlarda laktalanmasının qarşısını alan nədir? Qaraciyərdir. Çünkü qaraciyər özündən heparin deyilən maddə sintez edilir. Bu heparin deyilən maddəni sintez edildiğine göre qan insanın damarında laxtalanmır normal halda. Yani laxtalanmır bu şekilde değdirilmiş olacak. İndi qanın laxtalanmasında hansı amiller rol oynuyor? Gəlin bunları buradan kırmızı rengden işaret edilmiş olaq. Tabii ki birinci trombositlerdir. Yani bunu demeye onsuz da ihtiyaç yoktur. Yani trombositler qanın laxtalanmasında rol oynayacak. Sonra demeli K vitamini rol oynayacak. K vitamini. Bir de 9. sınıfın zaten evvelinde geçen de demişti. Kalsiyum duzlarıdır ki bu duzlar qanın laktalanmasında rol oynayacaklar. Qanın laktalanmasında rol oynamış olacaklar. Şimdi bunlar ne yiyecek? Qanda, qan plazmasında protrombin deyilen bir zülal var. Bu protrombine təsir edəcəklər, bu dediklerimiz, trombositler, K vitamini, kalsiyum duzları. Protrombine təsir edəcəklər, protrombini çevirəcəklər trombinə. Trombin zülalı da fibrinojene təsir edəcək və fibrinojeni çevriləcək fibrinə və bu da qanın laxtalanmasını həyata keçirmiş olacaq. Yəni mexanizm bu şəkildə getmiş olur.
Mexanizm bu şekilde gitmiş olur. İndi müəllimlər. Qanın laxtalanmaması. Qanın laxtalanmaması nə idi? Hemofiliya idi. Hemofiliya idi. X cinsi xromosomu ilə resesif şekilde geçirdi. Kadın organizminde neydi? X bölü H, X bölü H olan da deyirdik sağlamdır. X bölü H, X küçük H olan da deyirdik taşıyıcıdır. Geni taşıyır ama nedir? Fenotipçe sağlamdır. Bu şekilde gedirirdik. X küçük H, X küçük H olanda ise deyirdik xəstədir. Bu şekilde qeyd olurdu. Ama kişi organizminde ise X bölü H, Y olduğu zaman sağlam, X küçük H, Y olduğu zaman ise xəstə kişi olmuş olurdu. Əgər ana sağlamdırsa, oğlan uşaqları %100 sağlamdır. Əgər ana daşıyıcıdırsa, oğlan uşaqlarının 50% sağlam, 50% xəstədir. Əgər ana xəstədirsə, oğlan uşaqları 100% xəstədir. Bunu yadımızda saxlayırıq həmişə. Hemofiliyanı da bu şekilde yola saldığımıza göre indi gəlirik nəyə? Belə deyək də qanın hərəkətinə, qanın dövranına, yəni bunun haqqında danışmağa başlayırıq. Birinci, deməli, deyək ki, qan dövranı haqqında danışaq. Deməli, qan dövranı, qadın bədənində dövr etdirən orqanlar, qan dövranı orqanları haqqında danışaq bir dənə əvvəlcə. Qanı bədəndə dövr etdirən orqanlar nələrdir? Bir ürəkdir, bir də damarlardır. Ürək haqqında indi geniş-geniş danışacağıq, amma damarlar haqqında danışaq. Damarlar var, arteriya damarları, damarlar var, vena damarları və damarlar var, kapilyar damarları. Arteriya damarları neyini? Qanı ürəkdən çıxaran damarlar arteriya damarlarıdır. Qanı ürəyə gətirən damarlar vena damarlarıdır. Vena və kapilyar arteriyalar arasında yerləşib, maddələr mübadiləsində, toxumaların tənəffüsündə, qidalanmasında rol oynayan damarlar isə kapilyar damarlardır. Arteriyaların ve venaların divarı 3 qatdan ibarətdir. Buradan ox çəkək göstərək. Divarı 3 qatlıdır. Hansılardır bunlar? Deməli, xarici qat olur, birləşdirici toxuma, orta qat olur, saya əzələ qatı. Burada hətta əzələ liflərində də rast gəlinir. Daxili qat epitel toxumadan təşkil olunur. Kapilyarların divarı isə tək qatlı epiteldir. Tək qatlı epiteldən təşkil olunur. Ona görə də bizə sual verənəndə ki, arteriyalar, venalar, kapilyarlar.
Bunların divarlarında ortak olan hansıdır? Tabii ki epitel toxumasıdır ki, yani her üçünde epitel toxumasına rast gelmek olur. İndi isə ürək haqqında danışacağıq. Gəlin baxaq. Ürək. İnsanın ürəyi harda yerləşir? Döş boşluğunda yerləşmiş olur. Sola meyillidir. Belə deyək də, biraz sola meyilli yerləşmiş olur. Mən sxematik çəkməyi xoşlayıram. Bu nədir? Ürəyin şəklinin üstündə göstərməyi sevmirəm. Sxematik çəkib başa salmağı xoşlayıram, yəni. Ona görə də o şəkildə çəkəcəm. Narratorunun qəşəyinə başa düşəcəksiniz, əgər bilməyənlər də olsa belə. Ürək özü iki hissədən ibarətdir. Bir onun sol hissəsi var, bir də sağ hissəsi var. Yadımızda qalsın, bizim şəkildə sağımız soldur, solumuz sağdır. İmtahanda falan da düşdüyü zaman o şəkildə baxın. Sağımız sol şəkildə, solumuz sağ şəkildə. Mütləq yazın ki, yadınızdan çıxmasın. Və insanın ürəyi yuxarıda yerləşən hissələr olur. Qulaqcıqlar, aşağıda yerləşən hissələr olur isə mədəciklər. Qulaqcıqlar, mədəciklər. Mədəciklərin divarı qulaqcıqların divarına nisbətən qalın olur. Qalın olur. Amma sol mədəciyin divarının özü belə sağ mədəciyə nisbətən çox qalın olur. Yəni bu da onun işi ilə əlaqədardır ki, sol mədəcikdən ən böyük damar olan aorta damarı çıxır. Sol mədəcikdən aorta damarı çıxmış olur. İndi ürəyə. Ürəyə 8 damar birləşir. Ürəyə 8 damar birləşir. Sol mədəciyə birləşir aorta. Sağ mədəciyə birləşir ağciyər kötüyü. Sol qulaqcığa birləşir 1, 2, 3, 4. 4 ədəd ağciyər venası. Sağ mədəciyə, sağ qulaqcığa birləşir yuxarı boş vena və birləşir aşağı boş vena. Yəni bu şəkildə 8 dənə damarımız birləşdi. Yadımızda qalsın ki, ürəyə birləşən sol hissəyə birləşən, ürəyin sol hissəsinə birləşən damarların içərisində arterial qan axmış olur. Bax görün bura qırmızı rənglə də yazaq. Arterial qan sağ hissəyə də yazaq. Venoz qan. Bunu da göylərinə yazdıq ki, yəni rahat bir şəkildə ayıra bilək. Deməli, 4 ədəd ağciyər venasının, bir də aortanın içərisində təmiz qan olan arterial qan yerləşmiş olur. Amma aşağı boş vena, yuxarı boş vena, ağciyər kötüyünün içərisində venoz qan yerləşir. Bəs bu damarlardan neçəsi böyük qan dövranına aiddir? Aorta, aşağı boş vena, yuxarı boş vena aiddir böyük qan dövranına. Ağciyər kötüyü, 4 ədəd ağciyər venası aiddir nəyə? Kiçik qan dövranına. Bu şəkildə. İndi müəllimlər belə bir sual verərlər ki, məsəl üçün, insanın sağ ağciyəri götürülmüşdürsə, ürəyə birləşən damarların neçəsində arterial qan axar?
Bizim cevabımız ne olar? Ne olar müəllimlər? Demeliyim. Necə? Bir de teşekkür ederim. Ses geldi. Tam işte bilmem. Deməli, sol ağciyəri çıxarılmış insanın ürəyinə birləşən damarların neçəsində arterial qan axar? Eşidirsiniz siz məni baxışı. Oğlum Yəni, benim. buradasınız siz ümumiyyətlə. Yəni, mən burada Buradayız. boşu boşuna danışmıram ki, yəni bir haydan huydan verin də nə mənə. Ya qoymusunuz telefonlara güya dərsə siz qulaq asmırsınız. Yok ben bunu asamıyorum. İki tane olur da yani ikisi gider ikisi kalır. İkisi gitti, ikisi kaldı. İyi, tamam, bu ağciğer 4 adet ağciğer venasından ikisi gitti, ikisi kaldı. Bir tane de aorta yerinde tane 3 tane olsun da ne malum. Hopsu işte olur. 3 tane. Faizle istesemez nece faiz olar malum. Nece hesaplayarsın? Beşten nerede daha? Üçü kalır onda. Beşten üçü. Beşte ikisi 5'ten gelir. Beşte. Beşten ne ki müəllimə bəs? 8 dene müəllim. 8 dene 100% ise. Axı indi yaxşı. 8 dənə Hocam ben düzdür müəllimə. yersin dedim. Axı bu ağciyər venalarının ikisi bir ağciyərdən gəlir. İkisi de digər ağciyərdən gəlir. İndi Siz ikisi bir ancak bir tarafı ağciyər. sormuşsunuz Aha da bu sol ağciyər götürürse ha. ta ikisinden gelmeyiz ya axı. Aha bildim o İkisinden tarafı bir gelmediyse onu. üreye birleşmiş 6 tane damar kalacak. 6 damar üçünde arterial kan akırsa 3'ü böleceği 50 faiz. alıyor. Böylece 100'e 50% eləmiş olacak da. Böyle şeylere dikkat etmek lazımdır. İndi üreyi müəllimlər kulakcıkları ile mədəcikləri arasında və mədəcikləri ilə damarları arasında qapaqlar olur ki, indi görək bu qapaqlar hansılardır. Sol qulaqcıqla sol mədəcik arasında burada iki taylı qapaq yerləşir. Sağ qulaqcıqla sağ mədəcik arasında üç taylı qapaq yerləşir. Bunu necə yadda saxlayın? Ağciyərin paylarıyla. Sol ağciyər 2 paydı, sağ ağciyər 3 paydı. Sol tərəfdə axı ürək yerləşir. Ona görə ağciyərin o payının bir hissəsini tutmuşda demişdi. Ona görə o 2 paydan ibarət idi. Bax, onunla yadda saxlasanız elə yadınızda qalacaq. Bu deməli qulaqcıqlarla mədəciklər arasında taylı qapaqlar yerləşdi. Mədəciklə sol mədəciklə aorta arasında aypara qapağımız olurdu və sağ mədəciklə ağciyər kötüyü arasında aypara qapaqlar yerləşirdi. Aypara qapaqlar təkcə mədəciklərlə damarlar arasında mı? Təbii ki, xeyir. Bunlara başqa harda rast gəlinir? Bunlara başqa rast gəlinir. Deyim ki, sizə vena damarlarının içərisində rast gəlinir və limfa damarlarının içərisində rast gəlinir. Vena damarlarında ve limfa damarlarında rast gəlinmiş olur. Əslində bütün vena damarlarında aypara qapaqlar yoxdur. Ürəkdən yuxarıda yerləşən vena damarlarında aypara qapaqlar olmur əslində. Amma bizim kitablarda o qeyd olunmur yani. Elə bir şey olsa siz nəzərə almayın. Yəni əlavə məlumat kimi sadəcə sizə dedim bunu. Belə, bu ürəyimizin quruluşuydu. Buna aid daha düşünürəm ki, nə sual düşsə yaza bilərsiniz gəldim ki. Sonra, ürəkdən danışmışıqsa, neden danışmalıyız hemşinin biz burada?
Ürək sikliyindən də danışmalıyıq. Ürək sikliyi nədir? Ürək sikliyi ürəyin bir vurğusuna sərf olunan zamandır. Ürək bir dəqiqədə 70-75 dəfə döyünür. 75 döyüntüdən hesabladığımız zaman deməli düsturumuz belə idi də, T bərabərdir. Kiçik T bölünsün N. Böyük T'miz ürək sıklığını göstərdi. Kiçik T bir dəqiqəni göstərdi. Böyük N bir dəqiqədə ürək vurğusuna sərf olunan zamanı göstərirdi. Yəni burada bir dəqiqə biz 60 saniyəni qoyub ürək vurğularını 75-ə salsaq bir dəqiqədə ürək döyüntüsü 0,8 saniyə çəkdiyini görə bilərik. Ürək sikli 0,8 saniyədir. Və ürək sikli özü 3 fazadan ibarətdir. Birinci faza. Birinci faza. Qulaqcıqların sistolası. Yəni qulaqcıqların yığılması. Bu 0,1 saniyə çəkir. 0,1 saniyə bu çəkdisə. İndi qulaqcıqlar sistolası nədir? Yığılmasıdır da, yəni düzdürmü? Yığılması, qulaqcıqların yığılması 0,1 saniyə çəkdi. Qulaqcıq yığılıbsa, qulaqcıqdakı qan hara keçməlidir? Mədəciyə keçməlidir. Qulaqcıqdan mədəciyə qanın keçməsini təmin edən qapaqlar hansı qapaqlardır? Təbii ki, taylı qapaqlardır. Ona görə də birinci faza zamanı taylı qapaqlar açıq olur. Aypara qapaqlar bağlı olur. Bizdən soruşsalar, taylı qapaqların açıq olma müddəti nə qədərdir? 0,8 saniyədə 0,1 saniyə. Bu şəkildə göstərir. Özdə məsəl üçün bizlərə desinlər ki, sol qulaqcığın yığılmasına nə qədər vaxt sərf olunur? 0,5 deməyin. Ha, yəni 0,1-i yarıya bölüb deməyin ki, 0,1 saniyədə 0,5-i sol qulaqcıqdır, 0,5-i sağ qulaqcıqdır. Yəni bu şəkildə deməyin. Ha, qətiyyən yəni belə bir şey olmasın. Qulaqcıqların yığılması hər ikisi eyni vaxta gedir və eyni vaxta getdiyinə görə də elə sol qulaqcığın da yığılması 0,1 saniyədir. Sağ qulaqcığın da yığılmasına 0,1 saniyə vaxt sərf olunur. Sonra bizim ikinci fazamız olur. Mədəciklərin yığılması. Yəni sistolası. Mədəciklər yığılırsa, deməli ki, mədəciklər qanı neynəyəcək? Damarlara ötürmüş olacaq da, düzdürmü? Buna da 0,3 saniyə vaxt sərf olunur. 0,8 saniyəlik sikldə 0,3 saniyə vaxt sərf olunmuş olacaq. Deməli, mədəciklərdən qan damarlara vurulursa, deməli ki, taylı qapağın burada bir işi yoxdur. Taylı qapaqlar burada bağlı duruşu. Taylı qapaqlar bağlı, amma aypara qapaq açıqdır. Çünki qan mədəciklərdən damarlara pompalanır da vurulur ora. Ona görə aypara qapaqlar məcburdur ki, neynəsin? Açıq olmuş olsun. Aypara qapaqlar açıq olmuş olacaq. Bizdən soruşsalar ki, aypara qapaqların açıq olma müddəti nə qədərdir? Biz nə cavab verəcəyik? 0,8 saniyədə 0,3 saniyə hesablamış olacağıq.
meselelerimizde bak bundan istifade edeceğiz. Tabii ki bir de kaldı üçüncü fazamız. Üçüncü faza yüreğin ümumi diastolası. Bak uji burada yürek başlayır dincelmeye. Deyir o hay dincel canım dincel. Yani bu şekilde. Bu da spronda 4 saniye çekmiş olur. Bu zamanda artık ne baş verecek? Hem aypara kapak hem de taylı kapak bağlı olur. Birce müəllimlər, birce, birce. Bu üçüncü fazanın sonunda taylı kapaklar birazcık açılır. Birazcık açılır ve kulakçıklardan kan mədəciklərə doğru sızmaya başlayır. Kulakçıklardan kan mədəciklərə doğru sızmaya başlayır. Üçüncü fazada. Bu şekilde qeyd eləmiş oluruq. Bu şekilde qeyd eləmiş oluruq. İndi bir de neye bakacağız biz? Ne diyeceğim ben? Kulakçıkların sis dolasın spronda bir saniye bize verip onda diastolası neye beraber olacak? Spronda 800'den çıkacağım 0 tam onda biri. Yerde kalacak 0 tam onda 7 saniye. Bunun diastolası. Mədəciyin sis dolası 0 tam onda 1 saniye, spronda 3 saniyedir ise diastolası yani boşalmasını tapanda 0.10'da 800'den 0.10'da 3'ü çıkacağım. Yerde kalacak 0 tam 10'da 5 saniye. Mədəciklərin boşalması. Yani 0.10'da 800 saniyede mədəciklər 0.10'da 5 saniye boşalmış vəziyyətdə olmuş olur. İndi ürəyin işine təsir edən faktorlar var ya da bunlar hansı faktorlarıydı? Bir, müsbət təsir edən faktorlar var idi ki, bu ürəyin işini sürətləndirərdi. Bir de mənfi təsir edən faktorlar var idi ki, bunlar ürəyin işini zəiflədərdi. Ürək fəaliyyətini artıran, ürəyin işini sürətləndirən faktorlar hansılar idi? Bir, simpatik sinirlər. Hardan çıxırdı? Onurğa beynin döş şöbəsindən. Döş ve bel şöbəsi demək olmaz, günahdır. Konkret olarak döş şöbəsindən çıxmış olur. İki, adrenalin hormonu. Adrenalin hormonu ürək fəaliyyətini artırmış olurdu. Üç, bu nədir? Fiziki iş. Fiziki işle məşğul olundu, ürək fəaliyyəti güclənmiş olur. Dört, kalsiyum duzları. Ürəyin işine müsbət təsir göstermiş olurdu. Sonra havada CO2 miqdarının artması bu zamanda havada karbon gazı miqdarı artırsa insanın bu nədir? Ucun nefes alma çətinləşdiyini görür, ürək başlayır tez-tez döyünməyə. Bir de Allah neydi? Beden temperaturunun artması. Ben burada yerim yoktu diye katma katçılık yazıram.
Siz özünüzde qeyd edə bilərsiniz. Mənfi amillərə isə aiddir. Parasimpatik sinirlər beyin kötüyündən çıxırdı. Parasimpatik sinirlər. Bir de kalyum duz var. Kalyum duzlarıydı ki, ürəyin işine mənfi təsir etmiş olurdu. Belə, bugünkü dərsimizi burada yekunlaşdırmaq istəyirəm. Qan dövranına girmək istəmirəm, çünki çatdırmayacağıq qan dövranına girsək. Sonra bu nədir, orada qan təzyiqi falan var. Yəni o şeylərdən gələn dəfə davam edəcəyik. Qan haqqında danışmağa inşallah. Burada saxlamaq istəyirəm dərsimizi. Həm çox oldu. Yəni siz də gərək bunu oxuyasınız, çatdırasınız, öyrənəsiniz. Həmçinin də ki, məncə kifayət deyil. Bura qədər hələ ki öyrənək. Bundan sonrasında növbəti dərsimizdə inşallah davam edəyərik. Müəllim, 4. gün inşallah sorğu-sual olacaq, belə deyək. Dördüncü gün. Yoxsa keçəcəksiz ardın. Yok, devamını geçeceğiz. Soru sual olmayacak. Devamını geçeceğiz inşallah. Belə. Bizim bugünkü dersimiz bu kadar müəllimler. Sualınız yoxdursa yani sağollaşabiliriz. Helali yoktu öyle. Tamam. Sağ ol. Oldu. Sağ Gözleriniz olun. seyre Sağ olun. kalsın. Geceniz Allah'a hayırlı. emanet olun.